Qoç bürcü. Bugün ulduzlar Qoç bürcünə təcili məsələləri axşama qədər təxirə salmamağı məsləhət görür. Xüsusən də praktiklik, əzmkarlıq və ya maddi maraqlarla bağlı olduqda və ya maliyyə və ya biznes məsələlərinə güclü diqqət yetirildikdə. Vəziyyət dəyişə bilər və ya dostlar günün sonlarında sizə yaza bilərlər. Praktik məqsədlərə çatmaq əvəzinə sərbəst fikir mübadiləsi və ya təcili xəbərlər baş verə bilər. Səhər Qoç bürcü sevgililəri müəyyən dərəcədə ətalət nümayiş etdirəcəklər və partnyorları ilə qarşılıqlı münasibətlərində biraz qısqanclıq və sahiblənmə hissləri yarana bilər. Axşam isə hadisələrin yeni bir dönüşünün təsiri altında daha romantik, oynaq və rahat olacaq. Görüş planlaşdırmağa və ya xəyal qurmağa başlayacaqlar. Qoç bürcünün sabah üçün karyera və maliyyə ulduz falı. Bugün ulduzlar Qoç bürclərinə təhsil və peşəkar bacarıqlarını artırmağı məsləhət görür. İnformasiya texnologiyalarının mənimsənilməsi yaxşı irəliləyir. Ən son texnoloji nailiyyətlərə üstünlük verin. Komanda işində və ictimai işlərdə fəal iştirak etmək tövsiyə olunur. Bu, nəqliyyat, rabitə, ticarət, vasitəçilik və məsləhətləşmələr üçün əlverişli zamandır. Buğa bürcü. Bugün Buğa bürcünün diqqət mərkəzində olan enerjisi səhər saatlarında pik həddə çatacaq. Axşam yaxınlaşdıqca əhval-ruhiyyənin dəyişməsi və ya ətraf mühitin dəyişməsi səbəbindən aktiv fəaliyyətlərə maraq azala bilər. İş günündən sonra yüngül əyləncələr uyğundur. Gün kortəbii görüş, dostlar və ya ailə ilə gözlənilməz bir əyləncə, uşaqlarla oynamaq, gözlənilməz bir alış-veriş və ya hətta bir xəyal qurmaqla başa çata bilər. Buğa bürcü üçün ulduzlar axşamın görüş üçün daha uyğun olduğunu və səhər ev işlərini bitirməklə bunun üçün vaxt ayırmaq onların xeyrinə olduğunu bildirir. Bunun planlaşdırılmış və ya kortəbii olması vəziyyətdən asılıdır. Hər iki halda da oyun, sürpriz və yaradıcılıq elementləri xoş qarşılanır. Buğa bürcü üçün sabahın karyera və maliyyə ulduz falı, Buğa bürcündən olan ulduzlar, bu əlverişli gündən işgüzar aktivliyi artırmaq üçün istifadə etməyi məsləhət görürlər. Rəhbərlər üçün məqsədlərə çatmaq üçün yeni imkanlar aça bilər. İş günündən sonra yüngül əyləncələr və yaradıcılıq elementləri xoş qarşılanır. Bu müsbət nəticələri artıracaq böyük potensiala malikdir. Ardıcıllığı qorumaq da vacibdir. Əkizlər bürcü. Əkizlər bürcü ulduzları bu axşam ən maraqlı və gözlənilməz hadisələrin baş verəcəyini bildirir və mümkün kortəbii improvizasiyalar üçün əvvəlcədən vaxt ayırmağı məsləhət görürlər. Əgər gündəlikdə hər hansı bir adi tapşırıq qalırsa, onları günün ilk yarısında həll etmək daha yaxşıdır. Sonra günün qalan hissəsini görüşə, yaradıcılıq axtarışlarına, oyuna və ya dostlarla görüşə həsr edə bilərsiniz. Əkizlər bürcü, günün başlanğıcı proqnozlaşdırıla bilən və darıxdırıcı görünürsə, ruhdan düşməməlidir. Axşam hadisələri sizə yaradıcı planlar və ya xoş sürprizlər üçün yer olduğunu xatırladacaq. Günün sonunda birdən-birə yeni kəşflər, sevgi, oyun, flört, əyləncə, xəyal qurmaq və romantika üçün vaxtınız və əhvalınız olacaq. Əkizlər bürcü üçün sabahın karyera və maliyyə ulduz falı, öz biznesinə sahib olan əkizlər bugün təsirli nəticələr əldə edə bilərlər. Bu, iddialı planları və problemləri müstəqil həll etmək istəyi olanlar üçün əla zamandır. Xidmət sektorunu genişləndirmək və məhsulları üçün yeni bazarlar tapmaq tövsiyə olunur. Ticarət və nəqliyyat sahəsində çalışanlar daha sərfəli logistika yolları kəşf edə bilərlər. Vacib məlumatlar əldə edilə bilər. Xərçəng bürcü. Bugün xərçənglər ünsiyyət, sevgi və ya maddi məsələlərdə vurğunun dəyişməsini yaşayacaqlar. Bu xüsusilə axşam saatlarında hər hansı bir tədbirin
daha az rəsmi və ənənəvi bir ton alacağı, yaradıcı toxunuşlar, mehriban sevgi jestləri, tapıntılar və ya orijinal hədiyyələrlə müşayiət olunacağı zaman çox güman ki, daha çoxdur. Oyuna və ya müzakirəyə, alış-verişə, görüşə və ya yeni dostlar qrupuna gözlənilməz dəvətnamə mümkündür. Bu axşam xərçənglər romantik münasibətlərində və ya öz əhval-ruhiyyələrində bəzi dəyişiklikləri hiss etmədən özlərini saxlaya bilməyəcəklər. Ətraf mühit və ya duyğularının daxili məntiqi yeni zövqlər və ya ehtiyaclar yaratmağa başlayacaq. Onların flört, yaradıcılıq, oynaq davranış, hədiyyələr və sürprizlərə marağı arta bilər. Xərçəng bürcünün sabah üçün karyera və maliyyə ulduz falı, otel və restoranlarda işləyən xərçənglər yaxşı işlər görəcəklər. Çay-puldan əlavə gəlir əldə etmək mümkündür. Bu həmçinin dövlət məmurları ilə problemləri həll etmək üçün əla gündür. Dövlət müqaviləsi almaq ehtimalı artır. Dərin araşdırmalar üçün əlverişli zamandır. Şir bürcü. Bugün şirlər üçün hadisələr onların ən pis gözləntilərini doğrultsa və ya onları adi bir hala salsa, ruhdan düşməmək vacibdir. Ulduzlar axşama qədər həyatlarında heç olmasa xoş bir dəyişiklik əlaməti olacağını vəd edir. Ola bilsin ki, dostlar gözlənilmədən sizə varlıqlarını xatırladacaqlar və ya sevgi xəbərləri gələcək. Bir planın və ya xəyalın gerçəkləşməsi üçün ümid yaranacaq. Əyləncələr üfüqdə olacaq və ya işgüzar münasibətlər daha az rəsmi olacaq. Bu axşam şirlər sevgi əhval-ruhiyyəsində olacaqlar. Onlara xoş bir sürpriz və ya ümid verəcək. Sevgini harada tapmağı və ya cəlbediciliyini necə artırmağı təklif edəcəklər. Günün qalan hissəsini sevdikləri birinin və ya gələcəkdə dost ola biləcək bir dostunun yanında keçirə bilərlər. Şir üçün, sabah üçün karyera və maliyyə ulduz falı, ulduzlar şirlər bürcünə ən vacib işlərini günün ilk yarısına planlaşdırmağı məsləhət görür. İşgüzar tərəfdaşlıqda mövqeylərini möhkəmləndirmək üçün əla fürsətlər yarana bilər. Bu, gələcək biznes inkişaf planlarını dostları və həmkarları ilə müzakirə etmək üçün xüsusilə əlverişli zamandır. Bugün bağlanan müqavilə uğurlu biznes inkişafını təmin edə bilər. Qız bürcücü. Bugün ulduzlar qız bürcünün nümayəndələrinə yarımçıq qalmış işləri varsa, tələsməyi məsləhət görürlər. Axşam yaxınlaşdıqca sürprizlər mümkündür deyə, səhərlər bu məsələlərə vaxt və enerji ayırmaq məsləhətdir. İşdəki əhval-ruhiyyə və ya dostlar arasında atmosfer qəfil dəyişə bilər. Qarşıya qoyulmuş məqsəd və ya planlaşdırılmış gündəm yeni ölçülər ala bilər. Hətta qeyri-rəsmi bir tədbirdə yaxınlaşa bilər. Qız bürcündən olanlar unutmamalıdırlar ki, bu axşam gözlənilməz hallar onları səhər romantik planlarını düzəltməyə məcbur edə bilər. Axşam görüşləri romantikaya gözlənilməz notlar gətirə bilər və yenilik, biraz təxəyyül və ya yaradıcılıq elementləri tələb edə bilər. Qız bürcü üçün sabahın karyera və maliyyə ulduz falı, qız bürcündən olanlar bugün işgüzar münasibətlər üçün uğurlu ola bilər. İş yerinizi və gündəlik işlərinizi təşkil etmək üçün vaxt ayırarsanız, bütün gün əhval-ruhiyyəni yüksəldəcək. Menecerlər tabeliyində olanların dəstəyinə və intizamına güvənə bilərlər. İş yerini dəyişməyi düşünürsünüzsə, bugün çox uyğun bir seçim ortaya çıxa bilər. Tərəzi bürcü. Günün əvvəlində tərəzi bürcünə itkilər, risklər, narahatlıqlar, başqalarından məcburi asılılıq və ya ölümcül hallar da daxil olmaqla təcili məsələlər getdikcə daha çox xatırlanacaq. Günün sonuna qədər ulduzlar onları daha xoş emosiyalar və xəbərlərlə sevindirməyi planlaşdırırlar. İstirahət, sevgi, dostluq, uşaqlarla vaxt keçirmək və ya yeni yaradıcı üfüqlər aça bilər. Bu axşam tərəzi bürcü üçün ürək məsələlərində cəlbedici yeni üfüqlər açacaq.
onlar hələ də dəyər verdikləri çətin münasibətlərdə ikinci nəfəs yaşayacaqlar. Gözlənilən dərəcədə darıxdırıcı bir münasibətə romantika qatmaq şansı və ya sevgi və dostluğun qarışığı olacaq gələcək bir romantikaya ümid edəcəklər. Tərəzi bürcü üçün sabahın karyera və maliyyə ulduz falı, öz bizneslərinə sahib olan tərəzi bürcünün ulduzları məhsul və xidmətlərini yalnız öz şəhərlərində deyil, həm də digər bölgələrdə tanıtmaq üçün bütün mövcud vasitələrdən istifadə etməyi məsləhət görür. Ulduzlar ən vacib fəaliyyətlərinizi günün ilk yarısına planlaşdırmağı məsləhət görür. Turizm, nəşriyyat və gözəllik salonları ilə məşğul olanlar artan gəlir əldə edəcəklər. Dərc olunmuş reklam gözləntilərinizi doğruldacaq. Əqrəb bürcü. Bugün ulduzlar əqrəblərə onlar üçün vacib olan sahələrdə yaradıcılıqla ehtiyatlılığın tarazlığının vacibliyini xatırladır. Hadisələrin yeni bir dönüşünün müsbət dəyişikliklər vəd etməsi mümkündür. Lakin onlar hənəlik asanlıqla görünməyən bir qiymət və ya yan təsir ilə gələcək. Rəqabət arta bilər və ya qısqanclıq üçün səbəb yarana bilər. Yeni dostluqlara və romantik əlaqələrə ehtiyatla yanaşmaq lazımdır. Əqrəblər sevgidə həm hədiyyə, həm də tələ ola biləcək yeni hadisələrin qeyri-müəyyən təbiətini nəzərə almalıdırlar. Gözlənilməz bir aşiqlik və ya romantik münasibətlərdə yeni bir mərhələ onların sevgi həyatına yalnız təzə hisslər və canlı rənglər əlavə etməklə yanaşı, əvvəllər tanış olmayan bəzi çətinliklər də əlavə edə bilər. Əqrəb bürcü üçün sabahın karyera və maliyyə ulduz falı əqrəblərə büdcələrini gücləndirməyin yollarını nəzərdən keçirmələri tövsiyə olunur. Bank hesabınıza daxil olmalar arta bilər. Əgər partnyorunuz sizə borcludursa, onu bugün geri qaytarmaq şansı var. Sığorta agentlikləri ilə müqavilələr imzalamaq tövsiyə olunur. Ailə biznesi, tikinti, mənzil və kommunal xidmətlərlə məşğul olanlar uğurlu olacaqlar. Oxatan bürcü. Bugün ulduzlar Oxatan bürcünə gündəlik işləri, ev işlərini və ya işlə bağlı narahatlıqları axşama qədər təxirə salmamağı məsləhət görür. Çünki günün sonu maraqlarınızı dəyişə və özünüzü ilhamsız hiss etməyinizə səbəb ola bilər. Ola bilsin ki, gün gözlənilməz bir yerdə və ya yeni bir yoldaşlıqla başa çatacaq. Ürək məsələlərində emosiyaları gücləndirəcək, uşaqlar üçün planlar quracaq və ya unikal yaradıcı ilham mənbəyi tapacaqsınız. Bu axşam Oxatan bürcünün şəxsi həyatında yeni perspektivlər açacaq. Bu və ya digər formada onlar sevgi, oyun və romantika dünyası ilə qarşılaşma ehtimalı daha yüksək olacaqlar. Hətta planlaşdırılan görüşdə də yenilik elementi olacaq. Yeni bir dostluq çiçəklənə bilər və bu potensial olaraq romantikaya səbəb ola bilər. Oxatan bürcünün sabah üçün karyera və maliyyə ulduz falı Oxatan bürcünün intellektual qabiliyyətləri bugün inkişaf edə bilər ki, bu da onların ümumi iş fəaliyyətinə müsbət təsir göstərəcək. İndiki gücünüz insanlarla ortaq dil tapmaq və qarşılıqlı əlaqə sistemi qurmaq bacarığınızdadır. Bugün intensiv məlumat mübadiləsi, əlaqələr, səyahətlər, görüşlər, yazışmalar və peşəkar təlimlərlə əlaqələndirilir. Ticarət sahəsindəki bizneslər uğurlu olacaq. Oğlaq bürcü. Bugün oğlaqlar günün sonlarında sürprizlərin baş vermə meylinə diqqət yetirməlidirlər. Günün sonuna qədər planlarda dəyişiklik yaradan bir kəşf və ya xəbər ehtimalı artacaq. Bu, maliyyə və ya işlə bağlı vəziyyətlər, proqram təminatı yeniləmələri, ürək məsələlərinə, həmkarların şıltaqlıqlarına və ya uşaqların ehtiyaclarına bağlı ola bilər. Gözlənilməz yaradıcı bir fikir, istirahət etmək istəyi və ya əyləncə də yarana bilər. Bugün oğlaqlar səhər romantik görüş planlaşdırmaq üçün çox səy göstərməməlidirlər. Çünki axşam saatlarında baş verən hadisələr onların səylərinin bir hissəsini boşa çıxara
və planlaşdırdıqları marşrutu dəyişdirməyə məcbur edə bilər. Təcrübə o qədər də rahat olmasa da, müsbət, canlı emosiyalar daha çox olacaq. Oğlaq bürcü üçün sabahın karyera və maliyyə ulduz falı oğlaqlar üçün fərdi və ya yaradıcı komandanın bir hissəsi kimi işləmək ən uğurlu günlərdən biridir. Praktik işə diqqət yetirən və hər şeyə zəhmət, bacarıq və peşəkarlıqla nail olmağa öyrəşmiş olanlar əla nəticələr əldə edəcəklər. Həmkarların dəstəyi sayəsində gəlirli iş təmin ediləcək. Cari məsələlər asanlıqla və rahat şəkildə həll olunacaq. Dolça bürcü. Günün ilk yarısı Dolça bürcü üçün potensial olaraq çətin olacaq. Bu zaman onlar yeni layihələrə başlamaqdan, həddindən artıq təşəbbüs göstərməkdən və ya kortəbii emosiya və ehtiras impulslarına güvənməkdən çəkinməlidirlər. Axşam saatlarında nəzarətlərini rahatlaya və talaya və ya öz intuisiyalarına etibar edə biləcəklər. Bu zaman yeni vurğular ortaya çıxacaq. İlham dalğası, görüş və ya əyləncə mümkündür. Axşam düşənə qədər Dolça bürcünün öz hərəkətləri ilə ürək məsələlərində özlərini əlverişsiz vəziyyətdə tapmaq və ya özlərinə zərər vermək riski daha yüksəkdir. Bu ehtimal axşam saatlarında xeyli aşağı olacaq. Potensial dağıdıcı hadisələrlə yanaşı, hadisələrin bu yeni dönüşündə müsbət hadisələr də olacaq. Dolça bürcü üçün sabahın karyera və maliyyə ulduz falı, artan emosionallıq və nikbinlik Dolça bürcünə fayda verəcək. Təşəbbüsünüz tam başa düşüləcək, dəstəklənəcək və inkişaf etdiriləcək. Uzun isinmə hərəkətlərinə vaxt itirməyə ehtiyac yoxdur. Nə qədər tez başlasanız, bir o qədər çox şeyə nail olacaqsınız. Bu, xüsusilə yaradıcı sahələrdə və ya idman, uşaq baxımı, moda və əyləncə sahələrində çalışanlar üçün doğrudur. Balıqlar bürcü. Bugün ulduzlar balıqlar bürcünə köhnə uğur kanallarından istifadə etmək, tanış istedadlarından və keçmiş nailiyyətlərindən istifadə etmək istəyirlərsə, erkən başlamağı məsləhət görürlər. Bütün adi, məqsədyönlü işlər, əlaqələr və işgüzar səfərlər səhər saatlarında daha məqsədə uyğundur. Axşam mənzərənin dəyişməsi, işlər siyahısında yeni prioritetlər və ya uşaqlar, həmkarlar və ailə üzvləri arasında gözlənilməz emosional sarsıntılar gətirə bilər. Balıqlar yadda saxlamalıdırlar ki, bugün sevgi həyatınızdakı standart gözləntilərin səhər tezdən yerinə yetirilmə ehtimalı daha yüksəkdir. Axşam yeni emosiya çalarları gətirəcək və ya romantik münasibətlərdə növbəti mərhələnin qaçılmazlığına işarə edəcək. Vəhşi yaradıcı ideyalar təqdim edəcək və ya görüşünüzdə gözlənilməz dəyişikliklər etməyə məcbur edəcək. Balıqlar üçün sabahın karyera və maliyyə ulduz falı bugün balıqlar bürcünə tənhalıq axtarmaq tövsiyə olunur. Çünki bu, onlara daha yaxşı diqqət yetirməyə və daha yüksək nəticələr əldə etməyə imkan verəcək. Gecə klublarında, otellərdə və tikinti sahələrində çalışanlar yaxşı gəlir əldə edəcəklər. Bugün bir çoxları üçün daşınmaz əmlakla bağlı məsələlərin uğurla həlli üçün əlverişlidir. Bu, daşınmaz əmlakın mübadiləsi, alqı-satqısı, eləcə də kirayə əmlakın tapılması və qeydiyyatı məsələlərinə aiddir.